Gülcüm Bey, həmişə mənə deyirdiniz ki, sizin arxanızca iş görməyim. Amma belə görürəm, siz özünüz mənim arxamca iş görürsünüz. Yəni, gedib bu mövzu barədə hansısa Turalla danışmağa nə ehtiyac var idi ki? Sənin o hansısa Tural dediyin, sən keçmiş həyat yoldaşından ən çox vaxt keçirən adamdır. Məqsədi də çox ciddidir, onunla evlənmək istəyəcək. Sənin burada nə işin var?